Qabuldə prezident İlham Əliyevin Naxtəvan Muxtar Respublikasına göstərdiyi daimi diqqəti sayəsində və birbaşa tapşırığı ilə həyata keçirilən geniş miqyaslı işlər, o cümlədən böyük infrastruktur layihələrinin həyata keçirilməsi, Naxtəvanda qazlaşdırmanın 100% səviyyəsində təmin edilməsi, enerji təchizatı, müasir yolların inşa olunması, səhiyyə və təhsil obyektlərinin tikintisi, yeni iş yerlərinin yaradılması istiqamətində görülən işlər qeyd olunub. Bildirilib ki, Naxtəvan Muxtar Respublikasına hər il dövlət büdcəsindən böyük həcmdə dotasiya olub. Prezident İlham Əliyev tapşırıq verib ki, səlahiyyətli nümayəndə kimi Fuad Nəcəfli insanların qayğısına qalınması, korrupsiya, rüşvətxorluqla mübarizə, şəffaflıq, düzgün kadr siyasətinin həyata keçirilməsi, mərkəzi icra orqanları ilə sıx təmasda fəaliyyətlə bağlı bütün səylərini göstərsin. Fortnercəfli ona göstərilən yüksək etimada görə dövlətimizin başçısına təşəkkürünü bildirib və prezident İlhaməliyevə əmin edib ki, bütün fəaliyyət dövlətimizin başçısının siyasəti üzərində aparılacaq. Ölkə miqyasında həyata keçirilən geniş miqyaslı islahatların Naxçıvan Muxtar Respublikasında da təmin edilməsi işində səylərini əsirgəməyəcək.